Bugünkü mövzumuz revmatizm və ürəkdir. Revmatizm və ürəklə nə əlaqə var, nə etməliyik və simptomların hansılardır? Revmatizm xəstəliyi oynaq və ürək damar sistemini zədələyən bir xəstəlikdir. Revmatizm streptokok infeksiyasının orqanizmə daha çox burun tənəffüs yollarından daxil olduqdan sonra, məsələn, iltihabi xəstəliklərdən tonzillit, farengit kimi xəstəliklərin müalicə olunması bir ağırlaşmasıdır. Burun tənəffüs yollarından daxil olmasından başqa biz revmatizmin dişlər vasitəsilə, məsələn, dişlərdə əgər karies olarsa və yaxud dərin bir zədələnmə olarsa, ora bir açıq ocaqdır. Oradan streptokok infeksiyası daxil ola bilər və qanla daha ciddi xəstəliklərə gətirib çıxara bilər revmatizma kimi. Əzələ qatını zədələyərsə, bu miokardit xəstəliyidir. Daha dərin endokard qatını zədələyərsə, endokardit əmələ gələ bilər. Ürəyin kisəsini zədələyərsə, bu perikarditdir və qapaq sistemini zədələyərsə, ürəyin qazanılmış küsuruna gətirib çıxara bilər. Qapaqları necə zədələyə bilər? Qapaqlarda müxtəlif cür fibrotik, miksomatoz, kalsifik qanlaşmalar əmələ gəlir və qanlaşma zamanı ya qapağın dəliyində daralma əmələ gəlir, ya da ümumiyyətlə qapaq ucuca gəlib bağlana bilmir deyənə qanın bir hissəsini geriyə qaytarır, bu da qapaq çatışmamazlığıdır. Nə simptomlar ola bilər revmatizma zamanı? Kəskin simptomlardan tutmuş, çox zəif, bəzən də heç özünü biruzə verməyəcək dərəcədə bir əlamətlərlə özünü biruzə verə bilər. Kəskin simptomlardan nə? Məsələn, əgər endokardit, miokardit, perikardit deyiriksə, burada mütləq hərarətin yüksək olması, təngənəfəslik, döş qəfəsində ağrılar kimi simptomlar biruzə verəcək. Bununla başqa bu xəstələrdə bəzən baş ağrıları, arterial təzyiqin yüksəlməsi, ayaqlarda şişkinlik kimi, ürək döyüntüləri, aritmiya kimi bir şikayətlər ola bilər. Bu şikayətləri əgər görürsünüzsə, özünüzdə hiss eləyirsinizsə, o zaman mütləq həm ürəyinizi müayinə edin, klinik olaraq şikayətlərinizi həkiminizə danışın, bu çox önəmlidir. Və qan analizlərdir, revma probalardır, revmatik testlərdir, ürəyin exokardiografik müayinəsidir, qapaqların dəyərləndirilməsidir. Bunlardan keçin ki, revmatizm sadaladığım fəsadları verməsin.